Azərbaycan Respublikasının 2022-2026-cı illərdə Sosial iqtisadi inkişaf strategiyasında uşaqların sağlamlığının qorunmasına böyük önəm verilir. Qarşıya qoyulan vəzifələrin həyata keçirilməsində mobil tətbiqlərin və interaktiv internet portallarının yaradılması əsas istiqamətlərdən biridir. Nazirliyin İctimai səhiyyə və İslahatlar mərkəzi uşaqların sağlamlığının qorunmasının əhəmiyyətini nəzərə alaraq məktəblilər, valideynlər və müəllimlər üçün Sağlam uşaq internet portalı eləcə də mobil tətbiq hazırlayaraq istifadəyə verib. Sağlam uşaq internet portalında məktəblilərin sağlam inkişafına təkan verən faydalı məlumatlar, maarifləndirici materiallar, video çarxlar və interaktiv oyunlar yerləşdirilib. Portal uşaq, valideyn və müəllim bölmələrindən ibarətdir. Ümumi olaraq portala hazırda 538 məqalə, 200 maarifləndirici material, 131 çarx, 30-dan çox infoqrafika və uşaqlar üçün maarifləndirici oyunlar yerləşdirilib. Portal Azərbaycan və rus dillərində təqdim olunub. Gələcəkdə yeni materialların yerləşdirilməsi nəzərdə tutulub. Eyni zamanda Portalın materiallarına əsasında hazırlanan Sağlam Uşaq mobil tətbiqi də istifadəyə verilib. App Store və Play Market vasitəsilə tətbiqi telefona yükləyərək məlumatlardan faydalanı bilərsiniz.